Türkiyənin tanınmış aktyoru Emre Kınay və iki yüzvləri arasında qalma qal yaranıb. Bigaz Qafqaz İnfoa istinadən xəbər verir ki, o restoranda dostları və sevgilisini çəkən jurnalistərlə mübahisə etməyə başlayıb. Sərxoş olan Kınay əsəbləşərək mətbuat işçilərini söyüb, təhqir edib. Daha sonra jurnalistin Karantin qaydalarına görə gecə 12-dən sonra məkanı tərk etməlisiniz. Niyə hələ restorandasınız? sualı onu özündən çıxarıb əsəblərinə hakim ola bilməyən aktyor qışqırmağa başlayıb. Hadisə yerinə polis əməkdaşları cəlb olunub. Əmrə və yaxınlarından izahat alınub. Serial ulduzu eyni zamanda KİV-dən şikayətçi olub.